2024-cü ildə bir neçə qanun layihəsi qüvvəyə minir. Demək olar ki, əksər sahələrdə yeniliklər edilib. İlk olaraq yaşayış minimumu və ehtiyac meyarı dəyişib. Hər ikisi də ölkə üzrə 270 manat məbləğində müəyyənləşib. Digər vacib dəyişikliklərdən biri də hərbçilərin pensiya yaşı ilə bağlıdır. Hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 təqvim ilindən 25 təqvim ilinə çatdırılması barədə qanun qəbul edilmişdir və bu qanun 2024-cü ilin yanvarın 1-dən qüvvəyə minəcəkdir. Minimum xidmət müddətinin artırılması ilə yanaşı, həmin dövrə görə qulluq əlavəsi faizinin də 50%-dən 65%-ə qaldırılması nəzərdə tutulmuşdur həmin qanun layihəsi ilə. Yanvarın 1-dən dövlət satın almaları haqqında yeni qanunda qüvvəyə minir. 2024-cü ildə avtomobil almaq istəyənlər üçün də yeniliklər olacaq. 2013-cü ilə qədər istehsal olunmuş avtomobillərin idxalına məhdudiyyətlər qoyulacaqdır. Yeni ildən sərnişin daşıma fəaliyyəti ilə bağlı qanunvericilik mexanizmi də sərtləşdirilir. Avtomobil nəqliyyatı haqqında qanunda və inzibati xətalar məcəlləsində dəyişiklik yanvarın 1-dən etibarən qüvvəyə minir. Qanuna edilən dəyişiklik ölkə ərazisində avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarının hüquqi, təşkilatı və iqtisadi əsaslarını müəyyən edir. Dəyişikliyə əsasən sərnişin daşımalara taksi minik avtomobili ilə sərnişin daşımaları istisna olmaqla qeyri-müəyyən müntəzəm sərnişin daşımaları ölkə daxili daşımaları əlavə edilib. Yanvarın 1-dən vergi məcəlləsinə edilən bir sıra dəyişikliklər qüvvəyə minir. O cümlədən nağdsız hesablaşmalar haqqında qanuna edilən yeniliyə əsasən 2024-cü ildə pərakəndə satışla bağlı 4000, tibbi xidmətlər üzrə isə 500 manatdan çox olan ödənişlər yalnız nağdsız qaydada həyata keçiriləcək.